Həmsə salam dostlar, nəzərinizdə inşallah keyfiniz yerində. Bu gün sizə bir də Free Fire-da nəzərəbiki rahat qafa tapa biləcəyinizi göstərəcəm. Yəni videoda elə bir ki oyun olaraq göstərməyəcəm. Yəni səssiz anlatım eləyəcəm ki, necə rahat qafa tapa bilərsiniz və ya elə bilərsən. Bunların ipuçlarını sizə göstərəcəm. Daha doğrusu danışacağam. Yəni ilk öncə bizə lazım olan yəni hassasiyyətli normal yəni zarafatsız, yəni həssasiyyətimiz bunun üçün yaxşı olmalıdır. İndi ondan da danışım. Kələbiki 2 günə, yəni indi mən bu videonu paylaşanda 1 gün qalacaq elə bilm istirin gəlməsi 24 saatda mən paylaşanda yəqin ki, gələr Mistik. Mistikdə elit söhbət indi Mistik gələcək. Bu 100% bəldik. Hər bir həftə qalı yəni Mistik elitə Mistik gəlir. İndi Mystic də gəlir, amma bunun içində elit pas olub-olmayacağı məlum deyil. Yəni çoxu elə də elit pas gəlməyə. İndi Avropa serverində olan bir qardaşımızın videosunu izlədim. Alpha Blade nədir? Belə Alpha Play, yəni belə bir kanal idi. İzlədim onun videosunu. Avropa serverində Mystic 1 gəlirmiş, bir elit gəlirmiş, bir elitdə elit pas gəlməmiş. Blade Bir Elite elə bir ki, Elf Pass Mystic də gəlir, Elite-də gəlmir. Elə bir ondan sistem varmış, amma bizdə 2-3 dəfə ard-arda Mystic gəldiyi üçün indi də bu Mystic gələ bilər. Yəni Mystic söhbətdə burada elə bir ki, bağlandı. İndi nə yəniyə? Elə bir ki, yəni, Mystic gələndə görərik, amma inşallah Elite gələr. Yəni biz də rahat elit olaq. Mənim hətta elmazım indi hazırdır. Əgər XM8 jetonu gəlsə, gedib XM8 jetonu alacam. Yəni dörd səviyyə eləməyisəm XM8-i Evo versiyada. İndi on dediyim ki, bundan bir gün əvvəl elə bir ki, qəşəng, yəni çox qəşəng şeylər verir Free Fire ya yəni, etkinliklərdə bildin seçnə eləmədən bu ifadəni yəni, bir dənə də qaşanın buz verdi. Bir dənə buz vermədi, heçnə eləmədən alırdınız. Deyelim ki, ya yəni, 3 dənə buz idi, birini seçə bilərdiniz. Mən burdan göy buzunu seçdim, o buzu da sizə göstərəm. Yəni o buzu da çox bəyəndim. Baxın bu buz. Hamı gedib, hamı gedib, yəni qırmızı buzu seçəcəydi. Mən istədim birinci yaşıl seçimam, göyə baxdım, göy daha qəşəngdir, göyüməsin. İstədim, yəni 9-da indi hələ hazırda buzum var. Əgər mistikə gəlsə, yəni XN8 jetonu da alacam. Belə ki, mən ordakı buzu da alaram, onda da buzum olar. İndi əsas söhbətimizə keçək hassasiyyət. İndi mənim öz istifadə etdiyim, yəni texno telefonlar üçün öz istifadə etdiyim hassasiyyətini sizə göstərim. Yəni texno telefonlarda bu hassasiyyət çox şey əyləyir. Gördüyünüz kimi budur. Hər su yüz bir dənə qırmızı nöqtə 3 eləyirsiz. İndi sizə bir şeydən danışım. Yəni helələri var məsəl üçün digl-la və ya pompa ilə kafa atmaq istəyir. Yəni ekranı full qaldırır. Hələ bir ki, yəni bu diqllan əsas bu olur. Yəni ki, hamısını yə, ən yuxarıya qaldırır də diqla. Hara gəldi, göyə vurduz, fərqəmin ancaq yuxarı qaldırır. Bunu eləməsinə çox böyül səhvdir. İlkincə görək diqla adamın üstünə gətirəsiz. Yəni o qırmızı olsun. Ondan sonra bir ki vurduz, belə böyük etməməsiniz, örgüəşərsiniz. Yəni onun az qaldırmalısınız. Yəni gördünüz ki, adam yaxındadır, çox qaldırmazsınız. Çünki adamın bədəni eğim da çox olacaq. Uzaqda dursa, yəni çox uzaqda dırsız qaldırsaz, onu kafa gedə bilər. Yəni orta məsafədədsə, ortada elə yəni, orta bir orta qaldırırsınız, bir dancə kafa gedə. Yəni orta ya da uzaqda olan bir insana siz çox yuxarı qaldırsaz, əlbəttə ki, gedib göyə vuracaqsınız. Yəni yaxında olan adamı da sox belə yuxarı elindimirəm, yəni kafa atacaq qədər yuxarı elin, bu bəsdir. Taraman silahları dostu bilirsiniz, pul yuxarı, yəni bədəndən qaldırırsınız. O, yəni elədir. İndi başqa, yəni DP məsələsi var. İndi öz hudumu da sizə göstərim istəyirsiniz. Yəni mənim hudumdan istifadə eləyə bilərsiniz. Çox yaxşı huddur, yəni buzu da açmaq tez olur. Yəni ölgəşsiz, qəşəng brutdur. Onu da deyim ki, iki barmaq tutdur. Yəni Asus Grove tut fufuzadı. Elə üç barmaq huduza dişlidir. Baxın, hudumuz budur. Yəni texno telefonlarda bu çox şey yaradır. İndi, yəni bu hududa elədirs diyə, yəni DP söhbəti var. Yəni elə bir ki, DP ən əsaslarından biridir. DP-ni də mən indəniz qoşacağınızı göstərəcəm və DP-ni yəni o videoda yazsam. İndi videonun axırında DP qismində keçəcəm. Dostlar indi DP-nə necə qoşulacağını sizə göstərəcəm. Yəni əslində bu DP qoşmağı çox oyun, sən Free Fire oynayanların çoxu bu DP qoşmağı bilir. Amma yenə də mən bir aramızda bilməyən dostlarımız ola bilər. Ona görə DP qoşmağıni yəni tez bir şəkildə göstərəm. Bunun üçün ayarlar lazımdır. Biz ayarları girirsiniz və nə edəcəyiz? İndi bir-bir danışacağam. Ayarları girirsiniz. Burdan elə bil ki, sizdə gəlləştirici seçənləri açmayı bilmirsinizsə, gəlləştirici seçənlərinə açıla bilərsiniz. Onu göstərdim. Telefonumu bir dəfə basırsınız. Ağ, inter ağ və internetə basdım. Telefonuma bir dəfə basırsınız. Və burada bilmirdim bunların hansı da özəl dəriləmə nömrəsi idi deyəsən, ya da bunlardan hə, dəriləmə nömrəsi. Bunu üstünə 7 dəfə basırsınız. Belə-belə deyəcək, yəni 1 qaldı, 2 qaldı, 3 qaldı, elə deyə-deyə axırda yazacaq ki, artıq gəliştiricisiniz. Və altdə elə bir ki, gəl, sistem yerində zadda ya da altdə promu gəliştirici seçənliklər yerə açılacaq texnolarda, amma sistem basırsınız, ondan sonra ən altdə gəliştirici seçənliklər gəlir. İndi gəliştirici seçənlərinə girirsiniz. Burda altı doğru gəlirsiniz və ən kiçikdən genişlik var. Texno telefonlar üçün, ya, Texno Spark telefonlar üçün mən bu DP-ni önərlərəm. Yəni kafa atmağa dəyər. Yəni DP-ni gedib 1000 də qoya bilərsiniz. 1000 qoysaz telefon üzəvi çox vaciz görsəncə onu önərmirəm, amma istəsiz yeniləyə bilərsiniz. 1000 də qoya bilərsiniz, amma bu ən normaldır. Çünki Gravity Fluidzad ən azı 1000 elə bir ki, DP işlədir və ekran Diglzad verselərində çox qayır, həttənin artıq çox qayır. Yəni çox qaymaması, çox qaymağı biraz pisdir ki, ya yəni, kofa zərat adam görə bilmirsiniz ad elə bilirsiz ekran promoy dönür yəni kafa atmaq da düzdür asan da olur amma yəni çox da yaxşı kafa ata bilmirsiniz ona görə ən qəşəng diplərdən biri elə budur yəni bunu indi dipi qoşmaqda sizə necə olduğunu göstərim yəni orda ən kiçik genişliyə gəlib istədiyinizi yazırsınız orda dip 200 ola bilər 150 ola bilmirəm yəni telefon özü dip ola bilər onu elə eləyə bilərsiz Ya yəni, dostlar, videomuz belə bu qədər idi. Daha çox belə videoların gəlməsini istəyirsəsinizsə kanalıma abunə olun və like atmayın. Hər videonun axırında dediyim kimi, sevilirsiniz.